Ağdam səfərindən sonra bir ara bir də bir fırtına qopdu. Ağdam səfərində iştirak edən partiya sədrləri və Ağdam səfərində iştirak etməyən partiya sədrləri deyə iki kateqoriya yarandı və getməyənlər gedənləri avtobus müxalifəti adlandırdılar. Yəni konkret olaraq desək, konkretləşdirsək, ya bu tam həm də ünvanlandı gedənlərə. Niyə mən fəxr eləyirəm bir partiya sədri kimi, AK Partiya kimi biz fəxr eləyirik ki, illərdir həsrətində qaldığımız torpaqlara ayağımız dəydi. İllərdir düşmən işğalında olan, inildiyən o torpaqları gördük, oranın torpağını öpdük, bir oğuz torpaq gətirdik, oranın daşına, divarına əlimiz dəydi və buna görə fəxr eləyirəm. Və buna görə əgər mən partiyamla imtina eləyəcəmsə, siyasətdən gedəcəmsə, onu belə eləyərəm. Sabah məsəl üçün bizim Zəngəzur qayıtsın, mən siyasi fəaliyyətimi də donduraram və deyərəm ki, mənə avtobus müxalifəti yox, cib müxalifət denən, satqın denən, nə adı qoysan qoy mənə, tək ki dövlətimizin torpaqları, dövlətimizin gücü artsın. Fərdlər önəmli deyil. Dünənə qədər nə cib müxalifəti, ikra daşıyanlarla bugün yanaşı durub bizə dərs keçəcəklər. Düzdür, mən deyim də sizə də, dünənə qədər belə deyək, hakimiyyətin ən pis işlərini görməyə hazır olan tör töküntülərinlə yanaşı durub mənə kimsə ağıl verə bilər, Sevinç xanım? Verənməz də. Dünənə qədər hakimiyyətin papqasını daşıyıb, hakimiyyətə tərif deyən adamlar, bu yanlarında müxalifət kimi cəmiyyətə sırayanlar mənə söz deyənməz. Amerika səfiri dəvət eləyəndə kəmərlərinə qədər soyunub orada qoyub, az qala, üzr istəyirəm, köynəyinizi adı orada qoyub, Amerika səfirinin, müşavirinin, yardımcısının, köməkçisindən görüşməyə qaça-qaça gedənlər mənə torpağıma niyə getmirsən deyə bilməz. Əcəb eləmişəm, fəxr eləyəm, hələ mən Şuşaya da getmək istəyirəm, Laçına da, Kəlbəcərə də, Zəngəzura da, bol, hamısına gedəcəyik inşallah. Və buna kimsə mənə qiyməti dünəndən verməsin. Deyir, kim kimdən küsüb, kimin xəbəri yoxdur. Biz avtobus müxalifətə yaxşı, mən beləyəm. Sən olma avtobus müxalifətə, o Soros müxalifəti. Nədir bu, ego savaşıdım bəy, mən daha çox müxalifətəm, mən əsr müxalifətəm, gedənlər isə... Siyasət dəyişir, baxın, siyasət dəyişir, münasibətlər dəyişir. Biz bunu nə qədər inkar eləsək də, biz bunu nə qədər görməməzlikdən gəlsək də, iqtidar da, müxalifət də dəyişib. Ən azı bir il bundan qabaqçı deyilik biz. Həm iqtidar, həm müxalifət. Baxın, biz burada, mən bu qədər nazir adı çəkirəm, bu qədər tənqid edirəm, bu qədər, belə deyək də, indi açıq-açıqa və mən sağ salamat evimə gedirəm, qayıdıram, gəlirəm və mən dövlət ofisim var. Yəni, bəzilər deyir, dövlət olar ofisi. Mənə verdi 140 kvadratdı, sənə 2 mərtəbəli verib və 20 ildir verib. Mənə 2 aydı verib və 140 kvadrat onun heç konu Nası da yoxdur belə, mətbəxi belə yoxdur. Səbət Musalat Partiyasından gedir də, yəqin ki, mətəbəli bina olaraq. Ondan da bax ki, cəhbənin Xəqani 33-dəki bina şəxsi mülkiyyəti idi. Kimin idi? Digər partiyalar, hansı partiyanın şəxsi, bir Qudrat Əzənquliyevin deyəsən şəxsi binasıdır. Digər hansı Azərbaycanda özünə radikal, radikal olmayan, sağ sol, kim olur olsun, hansı müxalifət partiyasının dövlət ofisi verməyib? Yəni ki, onun oturduğu ofis dövlətin deyil. Hansınındır o? Qardaş, adamlar xəbərləri yoxdur. Oturub dövlətin verdiyi ən böyük ofisdə, yapdan sonra ən böyük ofis kimindir? Durub bizə deyir ki, dövlət bunlara ofis verib. A, qardaş, ayıb, vakör o. Və yaxud da ki, deyil, avtobus müxalifəti kimlə gedib dövlətin nümayəndələrindən, partiyalardan çin-çinə əl-ələ getmişik, bütün dünyaya mesaj veririk, poz veririk. Ki, bax, Qarabağ məsələsində biz çin-çinək, yanaşı şəkil çəkdiririk, buradan sizə meydan oxuyuruq. Yaxşı, sən də ver əl-ələ, get o Avropada keçirilən gey, nə bilim, konferanslarında Azərbaycanda cinsazlıq problemindən bağlı danış. İngilizcə danış, sonra gəl onu burada yayımla. Düzləyə yox. Və yaxud da burada hansısa əxlaqsızın əxlaqsız videoları çıxsın, çıx özü cırıqla ki, nə danışırsınız, bunun hüququdur. Yaxşı, sən əxlaqsızlığı təbliğ eləyib, onu müdafiə eləyə bilirsən sən. Sən özün bilərsən, deyil, mən sənin əxlaqına müdaxilə eləm. Düzdür, sən insan. Mən də qardaş, işğaldan azad olunmuş torbaqları ermənilərə qarşı müdafiə eləyirəm. Buna görə sən mənə nə istəyirsən, de. Zaten sən dediyini neçə nəfər alır ki? Neçə nəfər ciddiyə alır?